Salam əziz və dəyərli izləyicilərimiz, yenə sizi Könül Media-dan salamlayıram. Hər zaman olduğu kimi bu dəfə də tamamilə fərqli, amma bir o qədər də ləzzətli yeni bir reseptimiz var. Reseptimiz sarı bibərli soslu yumurtadır. Adından da gördüyünüz kimi tamamilə fərqli bir yemək olacaq. Mən sözü çox uzatmaq istəmirəm və istəyirəm ki, dərhal hazırlayacağım yeməyə keçid alım. Amma hər zaman dediyim kimi, Könül Media adlı YouTube kanalımıza abunə olmağı, şərhlərinizi yazmağı və videomuzu dostlarınız arasında paylaşmağı unutmayın. Hazırsınızsa bugün bizə nələr lazımdır, gəlin onları. Bu resept üçün bizə lazımdır 2 ədəd yumurta, qırmızı bibər, pomidorlar, 1 ədəd limon, sarı bibərlər, soğan və bizə lazım olacaq yaşıl soğan, bizə lazım olacaq sarı kök, qara istiot və duz. Duz Himalay duzundan istifadə edirəm mən. Yəni, dəniz duzu və Himalay duzu ən məsləhətli duzlardandır və bizə lazımdır zeytun yağı. Öncə sinimizə 2 ədəd bibəri götürürük. Bibərlərimizi yağladıqdan sonra indi biz bunu pişirəcəyik. Təxmini 10 dəqiqə gözləyəcəyik pişsin. Bu müddət ərzində biz digər pomidorumuzu və qırmızı bibərimizi hazırlayaq. Öncə qazanımıza suyumuzu əlavə edirik və pomidorları bir boğum arxa hissəsindən X formasında işarələr qoyduqdan sonra qaynadacağıq. Pomidorlarımızı içərisinə əlavə edirik. İndi isə dediyimiz kimi pomidorlarımızın arxa hissəsindən X formasında. Hey sən, diqqət və bax, dəyişmə kanalı, al məlumat, yalandan uzaq, doğruya yaxın. Bu tur yeni trend, yeni bir axın, gəlin əyənək, həyatı araşdıraq. Gəlin öyrənmək, həyatı araşdıraq. Gəlin öyrənmək, sevincini tam ürəklə yaşayaq. Gəlin bir gün keçirək, hər anla maksimum yararlanaq. Könül Mediada həyatı ritmini bir yerdə tutda. Hey sən, diqqət və bax, dəyişmə kanalı, al məlumat, yalandan uzaq, doğruya yaxın. İndi isə bu müddətdə biz soğanlarımızı soyacaq. Xırda-xırda, necə eləyərək, kubik şəkildə doğrayacaq və onu suda yuduqdan sonra qaynar suda bir buğum qaynadacaq acısını almaq üçün. İndi bunu yuyacaq. Bunun içərisinə biraz qaynar su əlavə edəcəyik biraz sonra. Thank you.
sağlıklı yaşam. Bu hayatın mayası. Gönül medya, hep birlikte olalım. İyi yaşamak için yolumuzu bulalım. Sabah güneşle başla, umutla dol. Kahvaltın olsun, neşeye dolu bir yol. Taviflerimiz var, sağlıklı ve leziz. Vücuduna dost, gönlüne biz. Doğa bize fısıldar, yeşil bir sevda. Sebze meyveyle dolsun. Sofranın tadı, egzersiz havanı. Her gün bir adım. Gönül medyayla hep birlikte bir arım. Gönül medya, ışığın kaynağı. Sağlıklı yaşam, bu hayatın mayası. Gönül medya, hep birlikte olalım. İyi yaşamak için yolumuzu bulalım. Su iç, nefes al, yaşamın ritmi. Bilgilerle dolu kanalımız her bitimi. Ruhunu dinlendir, huzurla dol. Gönül medyayla her gün bir yol. Sağlık bizim sırdaşımız, dostumuz. Her adımda biz varsak üçlü bir bütünüz. Bilgiyle dolu her video seni bekliyor. Gönül medya sağlığa doğru yol alıyor. Oh. Gönül medya, ışığın kaynağı. Sağlıklı yaşam, bu hayatın mayası. Gönül medya, hep birlikte olalım. İyi yaşamak için yolumuzu bulalım. Kəvam elədiyimiz sarı biberlərin damıqlarını soyduqdan sonra biz onu digər bir qaba əlavə edirik, blenderləyəcəyik. Rüzsüz hala gətirməliyik biz onu, biraz qaynar ehtiyat olmaq lazımdır. Daha sonra isə yumurtamızın bir ədədini soyub sarısını əlavə edəcəyik. Sarı biberlərimizi pürüzsüz hala gətirdikdən sonra biz onun içərisinə zeytinyağı və limon suyu, duz 3-4 əlavə edəcəyik. Öncə bunu çəkək. Son olaraq xatırlatma edirəm. Pomidorlarımızı bir buğum qaynatdıq, qabıqlarını soyduq, qırmızı biberimizi də bir buğum qaynatdıq, xırda-xırda kubik şəklində doğradıq, göy soğanımızı eyni qayda ilə doğradıq, yuduq və bir az dekor üçün saxlayacaq. Bu qədər kifayətdir. Və soğanımızı, iki baş soğanımızı xırda-xırda doğradıq, suda yuduq və qaynar suda bir az gözlətdik. O acısı getdi. Və az öncə biz yumurtanın sarısını sos üçün istifadə etdik və ağları qalmışdı. Həmin ağlarını bir qabda çəngəl vasitəsi ilə əzirik. Bu qədər yetər və bunu da salatımızın içərisinə əlavə edirik. Duzun üst yotunə əlavə edib qarışdırırıq. Və içərisinə də bir az hazırladığımız sosdan əlavə edəcəyik.
qəlibin içərisinə bu qarışımı əlavə edib bu şəkildə sıxlaşdırırsınız. İstəsəniz bunu hazır dəmir qəliblər də var, ondan da istifadə edərək edə bilərsiniz. Bu şəkildə və bunu boşqabımızın mərkəzi hissəsinə yerləşdirəcəyik. Az öncə sizə dedim, soğanımızdan dekor saxlamışdıq. Və bizim burada bir ədəd yumurtamız qalıb. Bu yumurtamızı soğuqda tamamilə batırırıq. Və pomidor qabıqlarımızla dekor edib, qıraq hissəsinə suxari çörək veririk. Və bizim pomidor qabıqlarımız var idi dekor üçün. Burada görürsünüz, burada. Bunu tam yaxşı qurutmaq lazımdır ki, istədiyiniz nəticəni əldə edəsiniz. Bu bizim bir boş qabımız. İndi isə ikinci versiyamı sizə göstərirəm. Hazırladığımız salatı, öncədən hazırladığımız sosu boş qabın tam mərkəzi hissəsindən yayacaq və salatı bunun tam mərkəzi hissəsində yerləşdirəcəyik. Bunu da eyni qayda ilə istəsəniz, quru çörək vasitəsilə, suxari vasitəsilə yeyə bilərsiniz. Salatımızın çörəyini isə biraz parçalara ayıracağım, dəyilə dekor edəcəm. Və budur, salatımız artıq hazırdır. Hey sən! Və bax, dəyişmə kanalı, al məlumat Yalandan uzaq, doğruya yaxın Bu tur yeni trend, yeni bir axın Gəlin əlinək, həyatı araşdıraq Hey sən, diqqətlə bax, dəyişmə kanalı, al məlumat Yalandan uzaq, doğruya yaxın Bu tur yeni trend, yeni dostlar, posu və posu da yanındadır İki dənə boş qabımız var, amma biz üç nəfər oluruq. Ona görə tosu və posu müəllim gözləsin, dadına mən baxım, onlar da sizlə sağolaşır. Deməli, mən istəyirəm elə çörəyimizlə. Bakizə. Masterchef-də öncə sosa baxırıq. Hey sən, diqqətlə bax, dəyişmə kanalı, al məlumat, yalandan uzaq. Allahım, yoxdur, belə bir sos yoxdur. Ancaq könül mediyadadır, mütləq bizi izləyir. Allah, indi isə digər salatma. Sosa yox, salatma baxmaq istəyirəm. Görək, necədir. Yalandan uzaq, doğruya yaxın Şimdən Düzdür Düzdür deyirlər Belə dostlar Könül medianı izləməyi Və şərhlərinizi yazmağı Təbii ki, bu yeməkləri hazırlayın Salatları hazırlayın ki, şərhlərinizi bilə bilim Fikirlərinizi mütləq qeyd edin Və videomuzu dostlarınız arasında paylaşın Bu bizim üçün çox vacibdir Hər birinizə sonsuz təşəkkürlər Siz sağ, mən də salamat yeməyimə davam edin Tosu-tosu, yiyək. Sən otur burada. Süfrə mədəniyyətiniz olsun da, oturun burada yürüsün. Ailəcə yemək yiyək.
Aşağı. Mən yerim siz baxarsınız. Yaxşı. Uşaqlar az yeməlidir. Bəli. Sizi də sevirəm.